gənc qalmasıdır. Ruhunuzun əsla gəncliyini itirməsinə izin verməyin. Bir daha bayramınız mübarək. Azərbaycan gəncləri Azərbaycan üçün yeni uğurlar gətirəcək. Haqlı olaraq gənclərimizlə fəxr edə bilərik. Bizim gənclərimiz torpaq uğrunda, vətən uğrunda vuruşurlar. Azərbaycan gəncləri fəaldır, vətənpərvərdir, biliklidir, savadlıdır. Azərbaycanda hər il fevralın 2-sində qeyd olunan Gənclər Günü 1997-ci ildə Ulu Öndər Heydər Əliyevin sərəncamı ilə təsis edilib. Bu əlamətdar günün məqsədi gənclərə lazımi diqqət göstərmək, onların nailiyyətlərini təbliğ etmək, cəmiyyətin bütün sahələrində gənclərin iştirakına geniş yer verməkdir. Gənc nəslin düzgün yetişdirilməsi hər bir ölkə üçün həyati əhəmiyyətli məsələdir. Gənclər və İdman Nazirliyinin tələbə və tələbə təşkilatları iş sektorunun müdiri Elşən Hüseynov bildirir ki, Azərbaycanda bu il həm də Gənclər Forumunun 25 illiyi tamam olur. Gənclərin demək olar ki, böyük əksəriyyəti hamısı gənclər təşkil edirdi. Və həmin gənclər məhz Gənclər və İdman Nazirliyinin ölkədə həyata keçirdiyi gənclər siyasətinin vətənpərvərlik tərbiyəsi üzrə keçirilən tədbirlərin, yarışların böyük əksəriyyəti həmin iştirakçılar olmuşlar. Ölkədə uğurlu həyata keçirilən idman siyasəti nəticəsidir ki, Azərbaycanın özündə çoxsaylı idman yarışlarına ev sahibliyi edilmişdir. Və Azərbaycan özü bir kiçik dövlət olsa da idman sahəsində nəhəng bir dövlətlərlə rəqabətə girəcək bir gücə malik olmuşdur. Azərbaycanda bu günləri həm idman sahəsində, həm gənclər sahəsində infrastruktur layihələri uğurlu həyata keçirilir. İşğaldan azad edilmiş bölgələrimizə də inşallah bu layihələr uğurlu həyata keçiriləcək. Azərbaycan müstəqilliyini bərpa etdikdən sonra gənclərin inkişafı üçün daha əlverişli şərait yarandı. Bugün onlar öz ideyalarını uğurlu həyata keçirirlər. Gənclərimiz idman sahəsində də böyük nailiyyətlərə imza atmağa davam edirlər. İslahatçı Gənclər İctimai Birliyinin sədri Fərid Şahbazov bildirir ki, Azərbaycanda təcrübəli gənclərin dövlət idarəçiliyində iştirakına böyük dəstək verilir. Tam əminliklə deyə bilərik ki, bu dövlət siyasəti bu gün öz məqsədlərinə nail olmaqdadır. Çünki biz bu gün Azərbaycan gənclərini Azərbaycanda dövlət siyasətinin müxtəlif qollarında görürük. Gənclərimiz həm prezident administrasiyasında, həm Milli Məclisdə, həm məhkəmələrdə, həm bələdiyyələrdə, yəni dövlətin bütün hakimiyyət qollarında təmsil olunurlar. Şübhəsiz ki, bu ölkəmizdə aparılan dövlət gənclər siyasətinin məntiqi yekunudur. Bu gün Azərbaycanda gənclərin ideyalarını reallaşdırması üçün Gənclər Fondunun fəaliyyət göstərməsi, gənclərlə bağlı müxtəlif təşəbbüslərin dövlət tərəfindən dəstəklənməsi, eyni zamanda demək gənclərlə bağlı fondun yaradılması onu göstərir ki, Azərbaycan dövləti gənclərin ölkənin idarəçiliyində iştirakına böyük maraq göstərir və böyük dəstək verir. Bugün ölkəmiz öz tarixinin şərəfli dövrünü yaşayır. Gənclər hər bir dövlətin, xalqın həm də sabahıdır. Azərbaycan gəncinin vətənpərvərliyi, igidliyi, geniş dünya görüşünə sahib olması gənclərimizin düzgün istiqamətdə yetişdiyini göstərir. Təbii ki, gənclik yalnız yaşla ölçülməz. Əsas olan ruhumuzun cavan, enerjili olmasıdır. Gənclər günümüz mübarək. Asuman Ağasiyeva, Xəyyam Kərimli, Pərvin Muradzadə, ATV Səhər. Bir daha bayramınız mübarək olsun, əziz gənclər.